Vara qarşı filmi ilə məşhurluşan aktyor Brol Ull vafat edib. Axşamaz Türk mediyasına istinaden xəbər verir ki, sənətçi uzun müddətdir xərçəngdən əziyyət çəkirmiş. Aktyor 59 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Brol Fatih Akın'ın filmi ilə tanınıb. Daha sonra Aşka ruhunu qat Ekran şində rol alıb. Almaniyada da tanınan aktyor bir çox tamaşada rol alıb. Allah rəhmet eləsin.